Qeys ibn-i Müsəhhər adında İmam Hüseynin elçisi var. Müslim ibn-i Əqili elçini hamı tanıyır, amma Qeys ibn-i Müsəhhəri az tanıyırlar. Ağa Məkkədə olanda Müslim ibn-i Əqili elçi olaraq Kufəyə göndərdi. O da Kufə elçisi də Müslim ibn-i Əqil ki, gəldi Kufəyə, İmam Hüseynə məktub yazdı ki, bəli, Kufəlilər artıq mənə beyyət elədilər. Hə, İmam Hüseyn ikinci məktubu Qeys ibn-i Müsəhhərlə göndərdi Müslim ibn-i Əqilə. Qeys ibn-i Müsəhhər artıq gələndə gecə idi. Müslim ibn-i Əqil şəhid olmuşdu, İbn-i Ziyad Kufəyə daxil olmuşdu, Kufə onun əlində idi, Kufənin bütün yollarını çıxana və girənə bağlamışdı. İndi Kufənin kənarında Qeys ibn-i Müsəhhər bir dənə gördü ki, çoban, ərəb dəvəsini otarır, qoyunun otarır. Gəldi namaz vaxtı idi, o da dayandı orada, bir süfrəsini sərdi, namazın qıldı, süfrəsini sərdi. Çobana dedi, qardaş, buyur mənim süfrəmə. Dedi, yox, mən toxam, sən çörəyi ye. Sonra çoban gördü bunda bu mehribançılığı, istiliyi, gəldi oturdu Qeys ibn Müsəhhərlə üzbəyüz. Gör ona nə dedi, qulaq as buna, eşidməli söhbətdir. Dedi, sən Kufiyə gedirsən, bilirəm, bu yol Kufiyə gedir, amma getmə Kufiyə. Dedi, niyə getməyim? Dedi, çünki Kufənin qapıları, yolları İmam Hüseynin üzünə bağlanıb. Qeys ibn-i Müsəhhər dedi, mən Hüseyin ibn Əli döyürəm. Çoban dedi, bilirəm Hüseyin ibn Əli döyürsən, amma onun adamlarındansan, onun yaxınlarındansan. Dedi, hardan bildin onun yaxınlarındanam? Dedi, üzvün nurundan bildim. Mehribançılıqdan bildim. Çobana qardaş deməyindən bildim. Fikir ver, sifətlərə bax, sadə sözdür. Amma İmam Hüseyn və onunla olanların sifətlərini göstərir. Təvazu, mehribançılıq, məhəbbət, ağıl, düşüncə, tədbir. Ona görə əzizlərim, bu məsələlərə fikir verək.